Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycandayam. Heç bir problem yoxdur. Şükürlər olsun. Hər şey yaxşıdır. Bu postu paylaşmaqda məqsədim odur ki, doğmalarım, yaxınlarım, məni sevənlər, dəyər verənlər bilsinlər. Hər şey yaxşıdır, qaydasındadır. Narahatçılığa səbəb yoxdur. Axşamaz xəbər verir ki, bu sözləri meyxanaçı Ələkbər Yasamallı sosial şəbəkə hesabında yazıb. Ələkbər Almaniyaya köçmə və səhətində problem olma məsələsinə aydınlıq gətirib. Sadəcə şayədir, insan gərək addım atanda düşünsün, yaxınlarım narahat olur, nigaran qalırlar. Reytingə görə belə şeylər etmək olmaz. Tələb edirəm ki, haqqımda yazılan yanlış informasiyaları silsinlər. Bakıdayam, Allah hər kəsə xoş günlər nəsib etsin. Qeyd edək ki, meyxanaçı Rəşad Dağlının qətlə yetirdiyi İskəndər Mehdiyev Ələkbər Yasamallının bibisi oğlu olub. Həmin ərəfədə Ələkbər Yasamallının anası media açıqlamasında oğlunun Almaniyada xəstəxanada olduğunu deyib.